Azərbaycanda kişilər günü qeyd oluna bilər. Bunun üçün hansı tarix seçilməlidir? Ən optimal gün elə noyabrın 9-udur. Avtobusların gecikməsinə səbəb? Bu maşınlar bizə imkan vermir saxlamağa. Günahkar taksi sürücüləridir. Avtobusu niyə gedir? Avtobus müştəriləri geçdirir, biz geçdirmir ya da. Dünyanın o tayından bu tayına qədər bütün xəbərlər bizdə. Yeni günə doğru xəbərlərlə başlayın.